20 yaşlı kız 13 yaşlı oğlandan hamile qalıb. Milli AZ xarici mətbuata istinadla xəbər verir ki, uşaq bağçasında işləyən 20 yaşlı Lia Kordigi az yaşlı ilə cinsi əlaqədə olduğuna görə saxlanılaraq hakim qarşısına çıxarılıb. O, məhkəmədə ifadəsində bildirib ki, 13 yaşlı oğlan otağında oynayarkən onu yoldan çıxarıb və uşaqla cinsi əlaqədə olub. Məhkəmə sənədlərində qeyd olunan məlumata görə onlar bir ay ərzində iki dəfə intim münasibət yaşayıblar. Qız 13 yaşlı oğlandan hamilə qaldıqdan sonra onun övladını dünyaya gətirib. Ailəli qadının hamiləliklə bağlı yalan danışdığı iddia olunsa da, DNT testləri nəticəsində uşağın atasının həqiqətən də 13 yaşlı oğlan olduğu təsdiqlənib. Qadının məhkəməsi növbəti tarixə ertələnib. Araşdırmalar davam etdirilir. Cinsindən, könüllü və ya məcburi olmasından asılı olmayaraq, yaşı 18-dən az olanla cinsi əlaqədə olmaq təcavüz sayılır və cinayətdir.